Sağlam Həyat Klinikası Respublikada təbii vasitələrlə orqanizmin zəhərli maddələr və şlaklardan təmizlənməsi üzrə xüsusi arıqlama üsulu ilə müalicəni təşkil edən yeganə klinikadır. Bundan əlavə dəqiq kliniki, biokimyəvi və bakterioloji analizlər laboratoriyası, ozonoterapiya, kolonoterapiya kabineti, qurduların müayinə və müalicəsi üzrə biorezonans müayinə, masaj, ağ naftalanla müalicə və hər cür aparatla təchiz edilmiş fizioterapiya kabineti fəaliyyət göstərir. Sizi sağlam həyatda gözləyirik.